Mən Cavudova Nəzrin. Hal-hazırda Qobustan şəhər 3 saylı tam orta məktəbində, yəni Ağaca Qarabağına məktəbdə təhsil alıram. 11-ci ağaca təhsil alıram. Hal-hazırda digər aktivitetlər kimi mən də 4-cü qrup kitab insanlarına hazırlaşıram. Və gələcəkdə Azərbaycan üçün yararlı həkim olmaq istəyirəm. Buradan bütün Qobustan gənclərinə bir həvəsləndirici, motivasiya verici çıxış hazırlayaraq demək istəyirdim ki, bu yol hər birimizin bildiyi kimi çətin bir yoldur. Nə işlər olmaq, həmçinin digər şəxsi inkişafa da müəyyənə qədər vaxt vermək lazımdır. Buna kitabı oxumaq, dil öyrənmək, kompüter ixtisaslarına yiyələnmək, kompüterini öyrənmək daxil edə bilər. Hər birimizə uğurlar arzulayıram. Dövlətimiz hər birimiz üçün hal-hazırda Qobustan şəhər gəncə olaraq bunu da deyə bilərəm ki, dövlətimiz hər birimiz üçün yaxşı şərait yaratmışdır. Hər tərəfli avadanlıqlarla təhsilimiz üçün, bir zamanda inkişafımız üçün hər bir şərait yaradılmışdır. Mən sizi bu şəraitdən yaxşı istifadə etməyə dəvət edirəm və mən deyə bilərəm ki, qarşıdan gələn gənclər münasibətilə tüm Qobustan gənclərinə uğurlar arzulayır və onları bu gün münasibətilə təbrik edirəm. Bu yolda bizim inkişaf yolumuzda təbii ki, deyə bilərəm ki, əsas bizim köməkçilərimiz iradə və səbr olmalıdır. Yenə də hər birinizə uğurlar arzulayıram.